Sen bu evde yaşıyorsun? Yok, kimdir ki ben burada yaşıyorum? Hamımız evimizi satmışız. Gedin bakın da görün adınız, şahsiyet vesikasının seriyası düz gelir yoksa yok. Bilirsiniz sizin bir abituriyentiniz bana dedi ki siz çok zayıf müəllimsiniz. Adı da Kamran'dı. Ne? Kamran adında abituriyentim yoktu valla. Sen burada gözdə atam Ramiz gəlsə tez xəbər elə də yaxşı. Qulaq as məni qovmada xahiş edirəm, nə olar? Bayaq mən gəlində də rastlaşdıq. Sizin evinizdən çıxırdı. Hündür boy qarasaç oğlandı. Ad bizimdir. Vəsiqənin nömrəsi düzdür. Fırıldaqçı. O qız var idi, keçən dəfə restoranda gördüm. Reyhan deyirsən, hə? Həmin qurbanım, bura. Nə oldu? Get ilkini dalıca, o özündə deyil. Ata Ocağı. 17 dekabr. Saat 22'de. Xəzərdə.